dağlar necə bu torpağa kök saldığı kimi biz de bu torpağa kök salmışıq. Biz hamımız bir yerdə birləşmişik. Biz də qorumalıyıq vətən. Bizə torpaqlarımız azad olsun, onu istəyirik. Ayrı heç nə istəmirik. Biz orada bir kənd var deyib yollanırıq Tərtərə. Orada bizim o qədər gözəl kəndlərimiz var ki, o qədər gözəl insanlarımız var. Və döyüşlərin, yəni qızğın getdiyi bir vaxtda da insanlar öz yerlərindədirlər, öz yurtlarındadırlar. Sevincimiz köksümüzə sığmır. Nəhayət, uzun illərin yurt həsrəti bitir. Bu yuxu deyil, bu reallıqda. O qədər xəyalını qurmuşuq ki, indi isə xəyallar reallığa çevrilir. Hər kəs səbirsizliklə gözləyir ata-baba torpaqlarımıza qovuşacağımız günü. Cəbhədən ard-arda gələn qələbə xəbərləri. Unutdurur bizə ağrını, acını. İşğaldan azadlıq hissi güc verir, qüvvətləndirir. İlahi, bu necə gözəl duyğudur. O qədim bizim dastanlarda deyildiyi kimi, göydə günəş olanda, yerdə sular axanda, dağlar dik duranda biz burada yaşamışıq. Və bizi heç bir güc, heç bir qüvvə bu torpaqdan qopara bilməz, hanım. Biz bu torpağa bağlıyıq, biz bu dağlar necə bu torpağa kök saldığı kimi, biz də bu torpağa kök salmışıq. İndi nə vaxtsa bizim rəhimdilliyimizdə, ürək yumşaqlığımızdan yer verdiyimiz, sığıncaq verdiyimiz, çörək verdiyimiz insanlar bugün bizim üzümüzə ağ olublar. Düşmənin əsl üzü də budur. Vaxtilə qucaq açdığımız, evimizi, süfrəmizin naz nimətini bölüşdüyümüz halda xəyanətə uğradıq. Həm də xaincəsinə. Düşünürəm ki, heç bir toplum ermənilərin etdiyini etməzdi. Düşmən bugün də öz amplasındadır. Yenə də döyüş meydanında tab gətirmir. Əvəzini isə günahsız insanlardan, mülkü əhalidən çıxmağa çalışır. İşğalçı ölkənin baş nazirinin köməkçisi özü də etiraf edir ki, biz sivilləri onların arasında panika yaratmaq üçün vururuq. Yarada bilirlərmi? Biz müasir tarixdən əvvəl də bu torpaqdaydıq. Bu gün də bu torpaqdayıq. Gələcək nəsillərimiz də bu torpaqda olacaqdır. Necə deyir bizim dahilər? Vətən əzdadımızın mədfənidir, dəfin yeridir. Vətən övladımızın məskənidir. Biz bu vətəni, bu torpağı övladlarımız üçün azad, şən, firavan bir məkan olaraq qoruyuq. Necə babalarımız bizə qoruyub, təhvil verib deyib. Biz də borçluyuq ki, bizdən sonra gələn övladlarımıza, nəvələrimizə, nəticələrimizə bu vətəni beləcə də sağ, salim qoruyaq, təhvil verək. Bugün kəndimiz abadlaşır. Kənddə gördüyünüz bütün təsərrüfat işləri normal şəkildə davam edir. Hal-hazırda bağda işləyirik. O baxmayaraq ki, döyüş bölgəsidir, müharibə gedir hal-hazırda. Biz öz işimizdə, heç nədən də qorxmuruq. Qorxu nədir bilməyən insanların içərisində səndə də bir əminlik yaranır. Sevinirsən. Sevinirsən ki, yurduna bu qədər bağlı olan insanın əzmini düşmən heç vaxt qıra bilməz. Tərtər cəmaatının simasında bunun bir daha şahidi olduq. Gördüyünüz bu bizim dağlarımız, Talsılar binasındakı döyüş gedir. Bu da bizim bağlarımız. Kənd cəmaatı əsasən burada günləri işləmə təmin olunur. Yəni gün ərzində 30-40-50 adam işləyir hardasa. Yəni
işlerimiz döyüşlerin olmasına bakmayarak bütün camağa, bütün kent camağının hamısı buradadır. Yani öz işine devam ediyor. Gündelik rutin işlerdir, bağın budanmasıdır. Özünüz de gördüğünüz eril mövsüm olarak budanması devam ediyor. Arıçılığımızdır, ne bileyim təsərrüfatdadır, alaq vurmadır, ağızların bağlanması vs. işler hamısı tam qaydasına gedir. Biz de cəbhəmizdə döyüşürük, öz işimizi devam edirik. Təsərrüfatdır, qida sahəsidir, bu da əsasdır. Bəli, ordu öndə döyüşür. Arxada isə insanlarımız öz gündəlik həyatlarına davam edirlər. Özü də topun, mərminin səsi altında, heç nə olmamış kimi. Hamı qələbəni gözləyir. Bu saat hamı döyüşə getməyə hazırdır. Mən özüm şəhid anasıyam, şəhid vasiyam. Heç nədən də qorxmuruq. Hamı öz evində, eşində, öz işiylə, gücüyləndir. Heç kəs evindən çıxmıyor. Hara gedəsik? O bizim torpağımızdır. Biz onu qovalamalıyıq. O bizi qovalamalı deyil. Topun səsi gəlməyəndə deyirik, görək Allah, nə oldu bizimkilər, niyə dayandılar? İstəyirik ki, daimi irəli getsinlər. Qələbə bizimlə olsun. Şəhid analarına onu demək istəyirəm ki, bu öz övladları ilə, öz qardaşları ilə fəxr eləsinlər. Torpaq uğrundadır. Başqa bir şey uğrunda deyil ki, ondan baş aşağı olurlar, yatsınalar. Torpaq uğrunda, torpaq uğrunda şəhidimiz də olacaqdır. Bircə torpaqlarımız azad olsun, onu istəyirik. Ayrı heç nə istəmirik. Analar da öz övladlarından qürur dursunlar ki, bizim övladlarımız torpaq yolunda gedir. Biz neçə ildə şəhid vermişik, 21 yaşında bir bala vermişəm. Mən fəxr eləyirəm. Fəxr edirəm ki, mənim oğlum torpaq uğrunda gedir. Torpaq su ilə qarışanda palçıq, qanla qarışanda vətən olur. Vətən uğrunda müharibədə bu kəndin 10 övladı şəhid olub. Onların arasında milli qəhrəmanımız Vəzir Orucov da var. Vəzir Orucov Ağdərə uğrunda döyüşlərdə qəhrəmanlıq salnaməsi yazıb. Şəhidlik zirvəsinə yüksələn cəsur döyüşçünün yarım qalan missiyasını indi müzəffər Azərbaycan ordusu tamamlayır. Hərbçilərimiz Ali Baş Komandanın rəhbərliyi altında qədim yurd yerimizdə yeni tarix yazırlar. Hər kəsin ürəyi vətənlə döyünür, azadlıq eşqi ilə çırpınır. Baxın, hərbi xidmətdə olmuşsunuz və bu günləri yəni sizi çağırıblar yenidən xidmətə. Bu necədir əhval ruhiyyə? Çox sağ olun. Biz iki qardaş ikimiz də hazırıq, hansı vaxt desə bizə çağırış lazım deyil. Hansı vaxt olur olsun, biz hazırıq ki, iki qardaş ikimizə gedək torpağında can verməyə hazırıq. Və düşmənlə özünüz də təmas xəttində yaşayırsınız, yəni bəli. Az qala ki, döyüş yeri nöqtəsində, yəni iç-içə yaşayırsınız. İndi bu nöqtədəyik, amma səslər gəlir orada. Atışma səsləri, artilleriyanın səsləri. Biz bu səslər çox elə bil ki, bu səslərə özləşmişik də, bu səs bizim üçün elə belə bir şeydir, adi bir şeydir. Görürsən, bütün bizim kənd o hamısı, görürsən, hamı kənd içindədir, heç kim qorxmur, eləmir ki, qaçsın yəni belə. Çünki bu səslərə biz özləşmişik. Tərtər qədim yurd yerlərimizdən biridir. Bu fikirlərimizi kəndlərdəki eramızdan əvvələ aid küp qəbirlər, orta əsrlərə aid kurqanlar, məzarlıqlar da təsdiqləyir. Sentyabrın 27-sindən başlayaraq yurdumuzun bu qədim parçası da Ermənistan hərbi birləşmələri tərəfindən atəşə tutulur.
rayon mərkəzində daxil olmaqla kəndlərə xeyli zərər dəyib. Ölənlər də var, yaralananlar da. Lakin düşmən insanlar arasında ruh düşkünlüyü yarada bilmir. Əksinə, deyirlər ki, səfərbər olub, dağılan evlərin daha yaxşısını quracaq. Tərtər yenə də abadlaşacaq, gözəlliyi ilə göz oxşayacaq. Tək ki, torpaqlarımız işğaldan azad olsun. Tək ki, o müqəddəs yerlərə üç rəngli bayrağımız sancılsın. Tərtər ümumiyyətlə gözəl rayondur. Həm havası ilə, həm insanları ilə çox gözəldir. Biz də həm təsarifatla məşğul oluruq. Torpaqlar bölünüb hamınki ilə. Həyat yanı sahələrimiz var. Toyuğumuz, cücəmiz, malımız, atırlar. Baxın, gördünüz, atırlar. İnşallah zəfərimiz yaxında. Zəfər çalarıq. Zəfər bayramı keçirərik. Demişəm ki, düz tərtərin ortasında zəfər bayramı keçirəcəm. Cənab prezidentimiz deyir, Qarabağ bizimdir, bizim olacaq. 20 dəfə dedim, o əlinə qurban olum, bizim olacaq deyən əllərinə qurban olum sənin. Mən də həmin dəqiqə durdum, qapımdakı cöngəni qurban dedim, Qarabağ alınsın, burada kəsim. Birini də Şuşa məscidinin qabağında kəsəcəm, yüzürkətli də namaz qılacam. Bu arzu o qədər içdən səslənir ki, xanımın gözlərindəki sevinci görərsiz kər. Burada öyrəndik ki, döyüşlərin başladığı ilk gündən bütün ailəsini, yaxınlarını səfərbər edib hər gün əsgərlərimiz üçün isti ev yeməyi bişirir. Burada onların anası mənəm deyir. Qoy, valideynlərinin gözü arxada qalmasın. Birinci Qarabağ müharibəsinə bunun çox fərqi var. O vaxt insanlar onu ələmirdilər. Qap-qara kəpəkli çörəklər yedi. Heç onu tapırdılar. Quru çörək istadıb yeyirdilər. Çox kasıbçılıq idi. Aman şükür Allah. Dövlətimiz həmi özəl olub, özü azad ölkədir. Qəşək özü möhkəmlənmiş ordusu var, ərzağı var. Özünün neçə il müharibə şəraitində olsa, onun xalqını təmin eləmək hər cür ərzağı var. İndi bax, mən getmişdim əskərinə, ağappaq bulka kimi çörək yeyirdilər. Hər şeyləri vardı. Onlara deyəndə biz nəsə gətirmişik, deyil, xala ehtiyac deyil. Niyə zəyək, bizə hər şeyi veriblər. Burada hər kəsin Azərbaycan ordusuna və dövlətinə inamı beləcə böyükdür. Bu ordu başqa orduda, işğalçı deyil. Öz torpağı uğrunda savaşır, öz torpağındadır. Öz torpağına qarşı irəliləyir, Qarabağa doğru. Torpaq bizimdir, öz torpağımızın üstündə müharibə edirik. Torpağımızı biz mütləq alacaq. Ata-baba torpaqlarımızı qaytaracaq. Ata-baba torpaqlarında bizim qaşqınlarımız, köçkünlərimiz öz məkənlərində məskən salacaq, yaşayacaq. Çox kəndlər var və mən inanıram ki, biz tezliklə işğal altından azad olunan torpaqlarımızdakı kəndlərimizdən verilişlər hazırlayacağıq. İnsanlarımızın ora yenidən qayıdışını hamımız birlikdə qeyd edəcəyik. Buna tək mən yox, bütün xalqımız inanır. Oralardakı kəndlərdə görüşərik. Hələlik!